Birleşmiş Ştatlar Prezidenti Joe Biden Azərbaycana hərbi yardımı qadağan edən 907-ci düzəlişin məhdudlaşdırılması müddətini uzadıb. Ağ Ev rəhbəri bu qərarı barədə ölkə kongresini də məlumatlandırıb. Azadlığa dəstək aktının 907-ci bəndi ilə bağlı atılan addımı şərh edən dövlət katibi Antony Blinken hərbi yardımların Ermənistan və Azərbaycan arasında münaqişənin sülh danışıqları ilə həllinə mane olmayacağını bildirib. Onun sözlərinə görə, rəsmi Vaşinqtonun hərbi yardımları Azərbaycanın beynəlxalq terrorizmlə mübarizə gücünü artırmaq, eləcə də dövlət sərhədlərinin müdafiəsi üçün nəzərdə tutulub və bu dəstəkdən digər ölkəyə qarşı istifadə edilə bilməz. Açıqlamasında Azərbaycanı koalisiya qüvvələrinin tərəfdaşı adlandıran Amerikalı rəsmi aprelin 28-də Prezident İlham Əliyevlə telefonla danışığına da toxunub. Qeyd edib ki, söhbət zamanı o, Qarabağ münaqişəsi ətrafında yekun sülh sazişinin imzalanması üçün siyasi iradə ortaya qoyaraq danışıqların davam etdirilməli olduğunu diqqətə çatdırıb.